Ürman, bir sual da İran prezidentinin Azərbaycana səfərlə bağlı ünvanlamaq istəyirəm. Yəni bu səfər nələri dəyişmək gücündə ola bilər? Azərbaycan-İran münasibətləri bizim üçün çox böyük əhəmiyyət kəsb edir və nəzərə alsaq ki, Azərbaycan dövlət başçısının müəyyən etdiyi xarici siyasət kursunun prioritet istiqaməti ikitərəfli münasibətlər formatıdır. İkitərəfli münasibətlər yaxşı olanda fikir verirsiniz, Bakı Tbilisi Ceyhan işə düşür. Yaxşı olanda Bakı Tbilisi Qaç işləyir. Yaxşı olanda Bakı Tbilisi Ərzurum deməli qaz xətti işə düşür. Yaxşı olanda Cənub-Şimal nəqliyyat dəhlizləri fəaliyyət göstərir. Niyə? Çünki bizim ikitərəfli formatda münasibətlərimiz yaxşıdır qonşularla. Və qonşularla münasibətlər isə ikitərəfli münasibətlərin məhəridir, canıdır, qanıdır. Bu cür fundamentidir, bu cür əhəmiyyətə malikdir. Eyni məntiqlə biz qonşu İranla münasibət inkişafına maraqlıyıq. Amma təəssüf ki, bu tək bir tərəfin istəyi ilə bağlı məsələdir. Qarşı tərəf də gəlir analoji istəyi də olsun. Və bizim münasibətlərimizdə ziqzaqvari, enişli, yoxuşlu münasibətlər olub. Xüsusilə 2023-cü ilin məlum o səfirlikdə baş vermiş terror aktından sonra münasibətlərimizdə xeyli gərginlik yarandı. İndi Pezeşkiyan bilirsiniz ki, deməli, ikinci turda qalib gəldikdən sonra iyul ayının 5-də artıq elan edildi ki, ikinci turun qalibi 2024-cü ildə iyul ayının 5-də elan edildi ki, Pezeşkiyandır, Mənsur Pezeşkiyandır. Və bu elan edildikdən dərhal sonra ona telefon zəngi edib təbrik edən dövlət başçılarının içərisində birincisi, ilk olanlardan biri məhz Azərbaycan prezidenti Cənab İlham Əliyev oldu. Və dəfələrlə də qeyd edib ki, Pezeşkiyanın İranda prezidentliyinə başlaması bizdə xeyli ümidlər yaradıb ki, münasibətlərimizin inkişafı üçün yeni imkanlar açılacaq və həllini tapmayan məsələlər öz həllini tapacaqdır. Xüsusilə də bəzi məsələlər var idi ki, xeyli anlaşılmazlıqlar var idi. Həm o cinayətkarların cinayətkarın, o qatilin, o terrorçunun cəzalandırılması məsələsi, kimlər onun arxasına dayanıb onların cəzalandırılması məsələləri, İran-Ermənistan münasibətləri ilə bağlı məsələlər, Zəngəzur dəhlizi ilə bağlı İranın tutduğu məlum mövqeyi və digər məsələlərdə anlaşılmazlıqlar var idi ki, hesab edir ki, cənab Pezeşkiyanın Azərbaycana səfəri, nəzərə alsaq ki, o etnik baxımdan da elə Azərbaycanlıdır və bu nəticə etibarilə Azərbaycan-İran münasibətlərində həllini gözləyən məsələlərin tənzimlənməsi üçün unikal imkanlar yarada bilər və bundan maksimum faydalanmaq lazımdır. İran tərəfi hesab edirəm ki, Azərbaycan dövlət başçısını çox yaxşı tanıyır. Bilirlər ki, çox qətiyyətli, prinsipal deməli liderdir və yəqin ki, çox gözəl də tanıyırlar ki, hələ 19 il bundan öncə 2006-cı ildə İranı Birləşmiş Ştatlar bombalamaq istəyirdi və Azərbaycan ərazisini istifadə etməklə. Azərbaycan prezidenti o zaman da qətiyyət göstərdi, buna imkan vermədi. 19 ildir də həmin siyasətə sadiqdir və heç bir Qərbin anti-İran sanksiyalarına qoşulmayıb və belə olan vəziyyətdə hesab edirəm ki, İran tərəfi bu realı heç zaman yaddan çıxarmamalıdır və bilməlidir ki, Azərbaycan dövlətində olduqca prinsipial, qətiyyətli, müdrik bir siyasətçi rəhbərlik edir və onunla münasibətlərin inkişafı nəticə etibarilə həm İranın, həm də Azərbaycanın strateji maraqlarına tamamilə cavab verir.